Azərbaycan ordusunun zəfərləri davam edir. Bir aydan artıq zamanı arxada qoyduğumuz müharibə dönəmində Azərbaycan işğal altındakı bir neçə rayonu sayı yüzlərlə olan kəndləri düşməndən azad edib. Bir sıra analitiklər Azərbaycanın müharibəni öz kulminasiya nöqtəsində çatdırdığına dair iddialar ortaya qoyurlar. Artıq Azərbaycan ordusunun strateji nöqtələr sayılan Ermənistanla Dağlıq Qarabağı birləşdirən Laçın dəhlizinə nəzarət etdiyi və Şuşanın astanasında olduğu bildirilir. Hətta düşmən tərəfinin özü də bu faktları təsdiq etmir. Qarabağ separatçılarının başçısı Arayik Arkimyan Azərbaycan ordusunun Şuşaya hücum etdiyini bildirir. Arkimyan deyib, onlar təkcə cəbhə boyu hədələmirlər, həm də Şuşa istiqamətində ciddi hərbi səylər göstərir, nəyin bahasına olursa olsun bu şəhərə yələnmək istəyirlər. Qarabağ separatçılarının başçısı bütün erməniləri birləşməyə və Şuşanı müdafiə etməyə çağırıb. Azərbaycan ordusu buradan cəmi bir neçə kilometr məsafədədir, maksimum 5. Göründüyü kimi separatçıların lideri Azərbaycan əsgərinin artıq Şuşaya yetişdiyini deyir. Maraqlıdır, hərbi strateji önəminə görə adı çəkilən ərazilərdən hansına sahib olmağımız müharibənin taleyini tam həll edə bilər və niyə? Hərbi siyasi ekspert Ramil Məmmədli Bakı-Xəbər açıqlamasında bildirib ki, Qarabağda gedən hərbi əməliyyatların əsas strateji məqsədi Şuşa, Xocalı və Xankəndi istiqamətindəki hərbi birləşmələri darmadağın edib, həmin əraziləri işğaldan azad etməkdir. Düşmənin əsas güc mərkəzi ora sayılır. Bu səbəbdən də ermənilər Şuşa, Xankəndi və Əsgəran istiqamətlərinin müdafiəsini təşkil etmək üçün Xocavənd, Ağdərə, Kəlbəcər, Ağdam istiqamətini bu ferzona kimi istifadə edir. Son məlumatlara görə Azərbaycan Silahlı Qüvvələri həm Xocavənddə, həm də Ağdərədə uğurlu hərbi əməliyyatlarını davam etdirir. Ötən gecə yayılan məlumata görə Azərbaycan ordusu Xocavənd rayonu istiqamətindən Şuşa şəhərinə yönəlib. Azərbaycan ordusu həmin istiqamətdəki mövqelərini möhkəmləndirməklə Laçın dəhlizinə tam nəzarəti ələ keçirsə, Ermənistanın beli tamamilə qırılacaq. Bundan sonra Ermənistandan Qarabağa heç bir hərbi yük keçə bilməyəcək. Ən vacib istiqamətlərdən biri budur. Laçın şimalında olan digər yolunda nəzarət altında olması ermənilərin təminat məsələsini tam sıfıra salacaq. Bununla da Azərbaycan ordusu Xocavənd, Xocalı, Xocavənd, Şiş dağı Şuşa istiqamətində və Laçından Şuşaya istiqamətlənə biləcək. Həmin istiqamətdə olan erməni hərbi birləşmələri asanlıqla məhv ediləcək. Bir qədər də deyilən istiqamətlərdə uğurlarımız artarsa, ermənilər könüllü olaraq vuruşmaqdan imtina edəcəklər. Biz artıq məqsədimizə çatmaq üzrəyik. Çünki Qarabağın mərkəzinə doğru irəliləməyi bacarmışıq. Tez bir zamanda müzəffər ordumuz bu məsələnin öhdəsindən bacarıqla gələ biləcək. Müsahibimizin sözlərinə görə Ermənistanın keçmiş səhra komandirlərindən bir neçəsinin sosial şəbəkələrdə videolar yayılıb. Onlar deyir ki, silah təminatı cəhətdən ciddi problemləri var. Hətta Paşinyanı hədələyirlər ki, lazımı kömək gəlməsə, silahlı şəkildə onlar Ermənistana hücum edəcəklər.